bütün peygamberlerin dövründə bir mücadilə başlanıbdır. Bu mücadilə yeryüzündə ədaləti qurma mücadiləsi olubdur. Vekil olarak yolladığı kişinin tavırı ve davranışları üzerinden insanlar Allah'ı tanıma şansına erişir. Bunun dışında başka bir yolu yoktur yani. Her dövrdə peygamberlerin ardınıza getmeyen insanlar sanki bir qaranlıq yerdədirlər, qaranlıqdadırlar. Heç nə görə bilmirlər. Amma peygamber olan yerdə bir ışıq yanır. Günümüzdə çox peyğəmbər var. Hətta bugünkü gündə Musa, İsa olduğunu iddia edənlər var. Musa aleyhisselamın zamanında yaşayan biriyimlər məsələ. Yəni Musa aleyhisselama niyə inanıyım? Bütün peyğəmbərlər eyni dəlillər gətiriblər insanlara. Kafama şöyle yattı. Ben bir peyğəmbərin peyğəmbər olduğunun delili nedir sorusunu sordum. Vasiyet dedi. Bunu açıklarken ilk peyğəmbərdən başladı. Her kim gəlib bu üç maddəni ortaya qoysa, şəksiz, şübhəsiz o şəxs Allah'ın hüccətidir. O şəxs Allah tərəfindən göndərilmiş şəxsdir. Mesela günümüzdə bir peyğəmbər gəlsə, desə ki, ben peyğəmbərim, hani en azından nəyə görə onu dəyərləndirəcəyinə dair kafamda bir şey oluşdu. İnsan var mesela, bugün deyirsən, ben Muhammed sallallahu aleyhi ve sellem inanıram veya İsa'ya inanıram. Deyirsən, niyə inanırsan, qalır belə cavab verə bilmir.